aprel 1984-cü il təvəllüdlü Bakı şəhərində doğulmuş Azərbaycan Respublikasının vətəndaşı, ailə təhsilli, evli, himayəsində 2 az yaşı uşağı olan, tərcüməklə məşğul olan Bakı şəhəri Yasamal rayonunun Xaqan Dalgaşov küçəsi, ev 176 ünvanında qeydiyyatda olan və Bakı şəhəri Məsimi rayonunun Ceyhun Hacıbəyli küçəsi, ev 37 amelisi 21 ünvanında yaşayan Əmirov Rəşad Baydıq oğlunun Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.8 və 228.4-cü maddələr ilə təqsirlənməsinə dair cinayət işinə açıq məhkəmə icrasına baxaraq hökm etdi. Əmirov Rəşad Baydıq oğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci və 228.4-cü maddələr ilə nəzərdə tutulmuş cinayət əməllərini törətməkdə təqsirli bilinsin. Ona Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə 9 il müddətinə azadlıqdan məhrum etmə cəzası, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 228.4-cü maddəsi ilə 1 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin olunsun. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3-cü maddəsinə əsasən Əmirov Rəşad Vaqif oğluna təyin olunmuş cəzalar qismən toplanmaqla ona qəti olaraq 9 il 6 ay müddətində azadlıqda məhrum etmə cəzası təyin edilsin. İbtidai həbs müddəti cəza çəkmə müddətinə daxil edilməklə Əmirov Rəşad Vaqif oğluna təyin edilmiş azadlıqda məhrum etmə cəzasının çəkilməsi müddətinin başlanğıcı 9 noyabr 2022-ci il tarixdə hesablansın. Əmirov Rəşad Vaqif oğlu barəsində seçilmiş həbs qəti imkan tədbiri hökm qanunu qüvvəyə minənərək dəyişdirilməsin. Ona təyin olunmuş azadlıqda məhrum etmə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəksin.